bu dünyaya gelen günden. Saadet bakıp geçirgenden çekir dünyanın çilesin yüreğinde. Hezin hezin gizlice bir kadın ağlayır. Dertlerini gizli saklayır, İçinde pufanlar çağlayır. El acı kalıp Allah'a ümit besleyir sabaha. Gizlice bir kadın. Ben elə bildim anan da öldürüb qulağımı. Onun üçün atom ölümünü mənə bağışlamırsan. Yox. Mən hər gün o səhnəni yuxumda görürdüm. Mənim atamı sən öldürdün. Öz də mənim gözümün qabağımda. Atam sənin ayağının altında can verdi. Sən mənim bütün həyatımı məhv elədin, uşaqlığımı əlimdən aldın. Elə bilirdin ki, uşağım heç nəyi xatırlamayacağım, hə? Amma mən hər şeyi xatırlayıram. Sən mənim kabusuma çəkilmişdin. Uşaqların hərəsi bir şeydən qorxandı, mən səndən qorxurdum. Sənin üzün mənim gözümün qabağına gələndə tir-tir əsirdi. Bilirsən sən mənə travmalar yaşamasan. Sən bunların heç birini başa düşə bilməzsən. Sən uşaq vaxtı bizim evimizə gələndə mən qorxurdum. Yavaş-yavaş. Niyə eşidənlər? Qoy eşitsinlər. Bilirsən niyə qorxurdum? Elə bilirdim bu dəfə anama nəsə eləməyə gəlmişsən. Mənə nəsə eləməyə gəlmişsən. Qorxma, mən heç kimə heç nə deyən deyiləm. Amma sən bir icazə verəcəksən ki, mən bu evdə yaşayım. Qardaşımla, bacılarımla bir yerdə. Başa düşmürsən, istəmirlər də. İcazə vermirlər, neyniyim? Əlimdən heç nə gəlmir. İstəmirlər, razı sağ. Razı sağ. Ged onlarla danış. Sən mənim əlimdən atamı ala bildin. Amma qardaşımı, bacılar mənimdən ala bilməzsən. Bir dedə deyim, gör nə deyirəm sən. Sən bura gəlməyəcəksən. Mən torbaq satacağım. Ev alacağım sənə. Gedərsən, müstəqil yaşayarsan. Pul da verəcəm sənə. Hə? Qoyarsan cəbə xərçlik. Allah, sən təki bura gəlmə. Mən deməmiş, bura gəlmə. İşitdin? Sən hələ də başa düşməmsən ki, mənə heç nə lazım deyil. Mən səndən torbaq, pul, ev, heç nə istəmirəm. Mən ailə istəyirəm. Qışqırma. Qışqırma məni, mən ailə istəyirəm. Başa düşürəm, eh? Ələn daşıma, məndən cəmat görür məni. Əli sağ aşağı. İstəmirəm də, Davudu mən başa sala bilmirəm. Dey, gəlməsin, istəmirəm. Yaşamıram mən ondan bu evdə. Davudun xəstəsi ağırdır, söz başa düşmür. Dediyi də ki, qaydadır, qanundur, zakondur, pəs salam. İstəmir də. Bu sırada çoğuzandı. Mən sənə sözümü dedim. Əgər heç kimin heç nə bilməyimi istəmirsənsə, onları razısan. Sənə axırıncı dəfə şans verirəm. Düzəltdin, düzəltdin. Düzəltmədinsə. Yəqin ki, bilirsən də, onlar bilsələr ki, ataları necə ölüb, nələr başa verə bilər. Bir gün, sənə cəmi bir gün vaxt verirəm. Gedirsən, onlarla oturursan, danışırsan. Mən də gəlirəm, öz qardaşımla, bacılarımla eyni evdə yaşayıram. Əgər yenə onları razı sala bilməsəm, yəqin bilirsən, nə olacaq? Adam balası, sən adam balasısan. Murad, qurban olum sənə. Qutaraq. Ay, saçma dönüm səni. Bir günə, bir günə.
lanet olsun hele. Atıma lanet olsun hele. Git oğlum. Gel. Fatma çağırmışsın beni. He, çağırmışım. Ben seni bu yerden çağırmıştım. Neredeydin? Ambardaydım. Mal gelmişti. Hesaba kapanıyordum. Otur. Ne sorun? Nasıl problem var? Var. Özde o problemi sen yaratmışsın bana. Niye ben aldattım? Ne aldatma bak ben sana aldatmamışım. Yalan değilsen. O gece Tural da seninle bir yerde olur. Ama sen demiştin ki tek elem sen. Şimdi Tural da bilir her şeyi ha. Yine şükür Allah'a. Yaxşı kurtardık bu işten. Ne olsun, ne kurtardık? Müstəntiq əl çəkən oxşamır. Bu işin axırına çıxması əl çəkməyəcək. Allah eləməsin bala. Allah eləməsin. Bax Cabir, mən sənə inanmıram. Bilirəm ki, sənin heç bir günahın yoxdur. Amma yenə qorxuram. Qorxuram ki, sənin üstündə qalar. Halim qarşı verir mənə. Yenə bu könlün şikayət olmasa heç, mən bu qədər narahat olmazdım. Uf, o könül var ha. Elə bildiyi qədər çəksin. Günah məndədir. Onu bu evə gətirdiyim günə daş düşəydi. Bax, yenə də Vaqif. Sağ olsun. Görsən, eləməyəcəm, eləməyəcəm deyirdi ama ürəyə dözmədi, getdi düzəltdi işimi. Ama mənə inanmır. Ömür boyu başıma vuracaq, görərsən. Fikirləşirəm ki, kaş kömək eləməzdin. Elə demə, bala. Atamdır. Hamımızın böyüyüdür. İndi hissidir də. Sabah soyacaq, hissi düzələcək. Sən də tərs deyiləmə. Görürsək, qoymadı səni darda. Arxonda dayandı. Sağ olsun. Düzdür, atom da eləməliydi. Amma eləməyə də bilərdi. Bax, eləməsəydi. Tutub aparardılar sən, onda biz nə eləyərdik? O körpə uşağı nə eləyərdi? Onsuz da, anısız da, sən də olmasan. Ama ben de onu fikirleşirəm. Uşağa göre kalmışam belə. Eğer olmasaydı, her şeyin üstünden xat çekerdim. Bizi uşağa göre. Hem de atam da kalabilmez, ne olsun? Hiç ben de onsuz kalabilmərəm. Allah sen özün kömək ol bize. Söz soruştum senden, can verdi. Baba, birdenbire soruştum, saçtım kaldım. Bu kim deyip size? Bunun mənası yoktu, kim deyip? Axı, ben sana demiştim, tek elə, gizlince elə, hiç kim bilmesin. Bakma, şimdi ne olacak bu işin axı? Bakma, ben bilmirəm, siz neden danışırsınız? Ama ben bu meseleyi özüm elde edemişim, tek. Davud, mənə düzünü deyim. Bakma, mənə inanmışsın, Tural çağırın soruşum. Valla çağırın soruşum da ürəyinizə şübhə qalmasın. Mənə bilseydim əvvəldən, başqa bir fikrim olsaydı, mən sizə kömək eləməzdim. Eləyərdim heç. Cabiri pis vəziyyətdən çağırardım. Düz deyirsən. Davud, özürlü sahibim, mən əsəbiydim. Birdən hani aklıma geldi dedim, fikir verme. Ha, olur, başa düşürürsün. Hiç. Obursun mesele de senin sayende hallolundu. Hiç sağ ol da diyebilmedim sana. Ama ara sakitleşsin, hürmet edeceğim. Narahat olun, her şey yaxşı olsun. Tek. Günah mendedim ha. Niye de niye daha o da kömeği edersen ki niye de böyle olur? Nəhlətsən, çox şeydir. Davuda da inan yoxdur. Ha, nə oldu? Ha, nəsə problem var? Həqiqətən lazım. Səndən kimsə nəsə soruşsa, sən heç nə bilmirsən, xəbərin yoxdur. O gecə burada olmamışsa, başa düşdü, hə? Davud, məzələrsən məndən, bunu danışmışım da səndən. Bir də mənə niyə yadıma sarsan? Demək ki, kimsə şübhələnib, hə? Vaqif müəllim, hə? Ona soruşdu, dedi, Turalın xəbəri var.
Bir tane yoluna koymuşam, narahat olma dedim, hayalın yalanlarından biriydi. Ya, böyle durmalıydı da hiç kimse öğrenme... Hayal haberliyip değilsem. Bəs başka kim değildi, ha? Yəqin danışdıqlarımızı eşitirdin. Slapa bak, slapa bak. Heç olmasa, Vagifem inandı sana. Vallahi evin, narahat olma. Birden ne deyirəm, gel bir şey soruşsa, sen haberin yoktu. Görməmsən, eşitməmsən. Yaxşı, yaxşı. Kulağız mənə. Şeydi, mən özümə elə bir əsit öyrəmək zorunda. Ha, kurtardı. Bunu yardım çıxdı mən deyən, ha? Çok dikkatli olmalıydı, Atura. Çok. Birden bir al. Mənə bax, o məsələ nə olur? Tavaşsan mən üçün. Pulu deyirsən. Ha. Davud, mənə təcili pul lazımdır. Olmaz belə. Yaxşı da pul tapacağım sənə üçün. Davud, bax, sən inanırım, ama mənə fırlatma. Keçəndə bək kim fırlatma. Mənə pul lazımdır, təcili özlə. Mən özüm çox yaxşı gündə yani. Mən bildim mənə, bir iki gün vaxtı ver tapacağım. Qoy görüm kimdən tapıram da, hələm beş də qalmayayım. Yaxşı. Qobul, düş aşağı yeməyini ye. Açsın, dur bala. İstərməm, yeməm. Ay bala, aç qalmaq olmaz, axır. Yeməyin hazırdır, bayaq da dişlə yeməlisin. Dur, nənə qobul, dur. Dur, gəlin yeməyini ye. Çoxsan üstümə qışqıracaq. Kim qışqıracaq üstümə? Ha bala, evdə heç kəs yoxdur, bir sən bir də mənə. Dur, nənə qobul olum sənə, dur, nənə qobul, dur. Dur, gəlin yeməyini ye. Xumadın qovun, qışqıracaq yenə üstüm. Xuyalımın ciyəri yansın eləsin, ay bala. Narahat olma sənə deyirəm. Qumar yoxdur, evdən çıxdı, getdi. Dur, dur, aç qalmaq olmaz, dur. Yalan danışıram, biləyəm. Yenə vuracaq məni. Uşağa baxın. Bala, mən yalan demirəm, ay nənə qurba. Ay Gülsər! Gülsər, haradasın, ay bala? Nə var ayala? Elə çağırırsan ki, Allah bu qorxudan öldür. Nə olub? Ay bala, haradasan sən ya? Sən bir fikirləşmirsən eləmişsin. Uşaq acdır, yemək yemir elə bir. Niyə, nə olub uşağa? Tarlan, nə olub mənim balam, hə? Çıxmam, qorxam. Niyə qorxursan? Bu nədən qorxur? Niyə qorxursan? Hə? Nə olub? Xumadan qorxam, çıxacaq, qışqıracaq üstümə. Gördün? Bu kadar pul töktün elə de uşaq için. Ay həkmə aparam, ay dərman alaram, gördün? Ayla, neyiniyim, mən haradan bilim, ocumun içini eləmişdim. Mən de dedim, Tərlana yaxşı olsun da, dost olsun, yoldaş olsun. Mən nə bilim, belə olacaq. Nə oldu, bəs deyirdin həkmə aparacaq? Ay dərman alacaq. Düşdün o sənayən zibilinə. Bütün günahlar sənin özündədir. Günah məndədir də, bilirəm də, günah məndədir. Ay ana, nə lazım da özüm eləyəcəm, əziyyətini özüm çəkəcəm, arası yanda, başqa neyiniyim? Düzdür, gördün, hamısı çıxdı insanın qabağına, hamısı çıxdı qabağına. Eşitmədim məni. Tərlan, mən balam, gəl bir şey aşağı, ana qulba. Sənə yemək verim, çıx bir səyətdə gəz. Çıxmam, qovma. Ay, atonur, ay kişi gedib, ey, xumar yoxdur burada. Qovmuşam, rədd olub gedib, gəlməyəcək daha, gəl gedir. Dur, nənə qurban, dur. Dur, get yeməyini. Gəlməyəm. Bilməm, neyəcəm. Necəsən? Yaxşıyam. Nə olmuşdu? Nəsə işin var idi? Yox. Hal-əhval tuturam da. Olmaz. Sən. Sən hal-əhval tutursan mənlə. Hə. Elə bir vaxtınızda biz danışanda dalaşmışdıq axı. Hə. Dalaşmışdıq. Amma sonra başa düşdüm ki, sənlik bir iş yoxymuş da orada. Yaxşı ki, onu başa düşmüşsün. Qulaqans. Qulağıma bir-iki söhbət gəldi, çatdı. Pula ehtiyacım var imiş. Nə pul, nə dağsın? Ha? Kim deyil asana? Əşimiymişsə, nə kim deyil?
Yani eşittim de. İstirem biləsən ki, mən sənə kömək edə bilərəm. Yani eləyərəm yani. Sən köməyə bir ehtiyacım yok deyəm. Git işinlə məşğul. Ha, bir kulaq aç da. Ha, ne oldu be? Mənim sənə bir təklifim var. Sənə nə qədər pul lazımdır, mən verəcəm sənə. Amma sən də mənə o gecə bura niyə yığışmışdınız? Nə məsələ idi? Onları danışacaqsın. İşte başa düşmüyorum. Aa, hansı gece? O gece. Bak Atura, narahat olma. Ne desen aramızda kalacak. Ben bilirim ki sen burada olduğundan Cabircinin haberi yok muydu? Ha, olmayacak. Şimdi sen bana danışıyorum. Bu gece buraya niye yığışmıştınız? Ne meseleydi? Buna baxalım. Mənə hədə qorxu gəlməyinə bax. Heç nə. Bu sir ortaya çıxsa, hamı mənim üstündən dərs çək. Tək qalacağım bu vaxtımda. Qoymaram. Belə şey olar. Uşaqlarım mənim üstündən dərsən. Niyə görə? Yox, qoymayacağım. Heç kəs bilməməlidir. Heç kəs bilməməlidir. Heç kəsə deməliyəm. Mama. Ay mama. Hə? Nə oldu, yola sala bildin? Hə? Çıxdı getdi də. Bu dəfə qoymadın məni qovlamaq onu. Amma gələn dəfə mən onu qovan kimi qovacağam, deyirəm sənə. Yaxşı da, sən də. Nə qovmaq? Nə danışırsan sən? Nəş qovursan? Zəhlin gedir onunla. İndi zəhlin getdi, getmədi. Qardaşındır. Elə şey olar, elə danışma qınan. Klas, gör, nə deyirəm sənə? Nə deyirsən? Danışıram da. Deyirsən, çıx göyə, düş yerə. Ölsən də, qalsın da o sən qardaşındır. Vəssalam. O mənim qardaşım zadını dörür. Zəhləm gedir ondan. Xoşum gəlmir mənim. Onu əsibləşirəm mən onu görməyəm. Söhbəti deyirsən anla. Deyən da danışıram da. Ha. Bu evin adamıdır. Atasının evidir. Gəlməlidir də. Ayrı yolumuz yoxdur. Qardaşındır də. Özü onun vəziyyətinə qoy, sən o vəziyyətdə necə olarsan? Mən nə bilim, necə olaram? Mən o vəziyyətdə dövürəm ki, mən niyə o vəziyyətdə olmalıyam ki? Heç Allah eləməsin, düşməyəsən o vəziyyətdə. İmkan ver, qoy, mən danışıram. İmkan ver, qoy, məndə. Böyük içi yoxdur bu evdə, çoxdan yoxdur. Ölkü itib, deyəm da, danışıram da. Nənə söylüyüb, daha sizi evdən qovub. Qalıb küçələrdə. Biz arada yaşamalıdır, hə? İndi qardaşınızdır, qanınız birdir, atınız birdir. Gəlib bu evdə oturmalıdır. Harada yaşamalıdır bəs? Bir fikirləş, bir ağlı olur da. Yəki qızsan da, mən də sənə deməyim də bunu da. Ay, onu sən nə danışırsan, eh? Aa, gəlib burada yaşamalıdır. Onun dərdi bir dərə bu evdir. Başa düşürsən, ona biz lazım dövürük. Ay, Azunuş, başa düşmürsən. Onun dərdi sizsiz, ev dövür. Ay, başıma dönüm, nə qədər başa salım sənə mən bunu? Ay, mama, sən məni yola gətirməyə çalışma. Bax, mən sənə deyirəm, mənim elə adlı qardaşım yoxdur, olmayacaq heç vaxt. Başa düşdüyüm, bir dənə qardaşım var, o da Davuddur. Vəs salam, mən onu qəbul eləmirəm, o bu evdə yaşaya bilməz. Məni yola gətirməyə çalışma, başa düşdün. O gəlsə, mən çıxıb gedəcəm. Vəs salam, tardıq. Ay, yox. Ay, yox, mən bunu, mən... Güncü mənə çıxılmaz vəziyyətdə qoyurlar ya bunlar. O da, bunlar da. Əbi yox. Təklə müstəqanımsa, əbi yox. Əb, bildim ya, hansı gecədən danışsan sən. Sən də oradan yaddaşsızsan, hə? Bir dəfə soruşdum, mən də sənə dedim də, mən burada olmamışam, aç. Başa düşmürsən buna? Niyə yığılıblar? Nə olub? Xəbərim yoxdur mənim eşlərə. Yalan danışma da. İki oğlansın. Ha? Bilirəm ki, burada olmasam.
Bunu bilmeyen bir tane Vagif Həmidi. Ha. Nəsə bir məsələ var. Siz bunu Vagif Həmidən gizlədirsiniz. Mənim sənin yalan borcum yoxdur, eşitirsən mi? Dedim olmamışam, olmamışam da. Nə uzatsan, hə? Başa düşdüm, başa düşdüm. Dava da öyrədim səni. Hə? Deyib sus. Düzdür. Hə, pulu da ona görə istəyirdin. Hə, Tural? Bax, mən sənə deyirəm. Nə qədər pul istəyirsənsə, iki qatını verəcəm. O gecə burada nə olub, hamısını danış. Hə. Sən deyəsən, çaşırsan, hanım. Sənin pul vasada qalmamışam, həmə. Bildiyəm. Gecənim o gözüm görməsin sənə. Gözüm görməsin, həmizdə. Tıra. Başa düşdüm səni. Qorumağa çalışırsan. Amma səhv adamı qoruyursan, hə? Hə, mən heç kimi qorumuram. Səsinin tonu sal aşağı. Səsinin tonu sal aşağı. Davuda heç nə olan deyil, nə olsa sənə olacaq. Deyin bil. Odur ki, mən deyəndən razılaşsan yaxşıdır. Yoxsa nə? Hə? Neyiniz? Neyiniyəcəm? Onsuz da sən bu işə qarışmısan da. Səni də qatacam Davuda. İki bizi də məhv eləyəcəm. Başa düşdün? Çatdı, Tural. Görüşərik. Hələlik özündən mədə idi. Ya sən qalmışdın Şükürəm, ya. Sən də oturdun, ha. Mənə niyə əziyyət çəkirsən? Ürəyim heç nə istəmir. Neçə gündür sənə fikir verirəm. Əməlli başlı nə çörək yiyirsən, nə çay içirsən. Belə olmaz axı, ay bala. Nana, yiyib içmək halında deyiləm, heç nə istəmirəm, heç nə. Can, qurban olaram sənə. Elə bilirsən, mənim boğazımdan tikə keçir. Amma bax, sənə baxıram, pis oluram. Bax, sən mənim balamsan. Yaxşı, nə içərəm, yaxşı. Nana. Nərminin qərarı qəti deyə. Boşanmaq istəyir. Nə qədər danışıram, başa salıram, başa düşmək istəmir. Mən bir yol tapıb onu inandıra bilsəydim ki, günahım yoxdur. Heç cür yola gəlmək istəmir. Nə olursan da bir şey fikirləş də, danış nə olma. İnandır bir tər qaytaraq evə. Nə bilim, valla. Nə deyim ki ona, mən? Özün deyirsən ki, sən inanmır. Mən ona nə deyə bilərəm ki, mənə inansın. Deyəcək ki, anası da oğlunun tərəfini saxlayır. Onu gör də... Gedib-gedib dəlindir. Bu elə hər şey necə var, elə də qalsın. Ona bir dəqiqə, dayan görüm. Sən mənə də görüm, Nərmin əsrin arabızda nə olub? Kesin evə gedəndə də mani olmadın. Nə məsələdir, nə olub? Mən bilmədiyim nəsə varsa, de mənə. Şey iş nə yoxdur, nə ola bilər ki? Mən səndən nə gizlədə bilərəm? Görürəm axı. Nərminin adı gələn kimi zifadan dəyişir də. Nə bilirsən, nə gizlədirsən, de də anı. Ay, bala, mən heç nə gizlətmirəm, heç nə bilmirəm. Deyirəm sənə ki, heç nə yoxdur. Sənə görə acıqlayan da ona. Elə şey olar, inanmadı sənə.
çıxdı getdi. Könlünün sözünü qulaq astı, ona inandı. Bir qadın ki öz həyat yoldaşına inanmır, ondan ailə olmaz. Ana, Nərminin yerinə kim olsaydı belə eləyərdi də. Neynəməlidir, haqlıdır da. Amma mən istəmirəm ailəm dağılsın. İstəyirəm mənim yanımda olsun. Sən də mənə kömək eləmək istəmirsən. Özün deyirsən ki, boşanır, boşanmaq istəyir. De mən nə deyim bunun üçün? Elə bir tərəfdən baxanda da ki, itirən oldu da. Sən heç nə itirmirsən, bala. Əslində onun fikrini çəkdim. Elə bir qadına görə heç dərd çəkməyə də dəyməz. Necə istəyir, elə deyiləsin. Sən öz uşaqlı fikirləş. Bizməldə bu zəng eləməkdən. Hə, Cabir. Nə var, nə istəyirsən? Sənə deməmişəm, zəng eləmə mənə. Nərmin, bir dəqiqə sakit ol, qulaq as mənə gör, nə deyirəm. Cabir, nə evə qulaq as mən səni? Mən sənə deyirəm ki, hər şey qutardı, həyatımı çürübdür. Sən mənim nə istəyirsən indi məndə, niyə əl çəkmirsən? Nərmin, mənə qulaq asana qədər səndən əl çəkən deyiləm. Mən onu öldürmüş olsaydım, səni geri qaytarmaq barədə fikirləşməzdim. Nərmin, xahiş edirəm, gəl görüşək, üz-üzə danışaq. Hər şeyi sənə izah eləyəcəm. Mən səndən görüşürəm. Ya sən fikirlərsən ki, mən səndən görüşərəm bu qədər şeydən sonra. Gücündən canımı qutarmışam, mən səndən görüşmək nədir? Mən səndən axırıncı dəfə məhkəmədə görüşəcəm. O da boşananda, qutardı hər şey, bir də mən narahat eləmə. Nərmin, alo. Nərmin, qulaq as, Nərmin. Mən neyliyim axı, Nərmin, sən niyə mənə inanmaq istəmirsən? Yorulmayasın. Sox, sox. Salam Fəyər müəllim, salam. Müəllim demirsən də olar, mən sənə əmi deyirəm. Necədir işlər? Yaxşı düşür Allah, sox, sox. Namiq əmi, yadınızdadır, mən sizdən bir şey soruşdum. Siz də təsdiqlədiniz. Fəyər müəllim, gün ərzində o qədər şey soruşursunuz ki, hansını deyirsiniz? Bu, bir gün işdən sonra Vaqif əmicil bura yığışmışdı. Mən gəldim, soruşdum kimlər var idi orada. Dediniz, nə bilim, Davud, Tural. Yadınıza düşdü? Yadıma düşdü. Yadıma düşdü. Tural da oradaydı. Davud mənim günlə sonra gəldi. Əla, əla. Mənim sizdən bir xahişim var. Buyurun. Bu, mənə dediklərinizi Vaqif əminin yanında deyə bilərsiniz. Xəyal müəllim, məni bu şey qatmayın. Mənim ailəm var, balalarım var. 5 manat çörək pulu qazanıram. Xahiş eləm, yenə deyirəm, məni bu işlərə qatmayın. Ay kişi, niyə qorxursan məni? Yekə kişisən. Nədən narahat olursan? Sən bilirsən, bu sözləri Vaqif əmiyə desən, ona necə yaxşılıq eləmiş olacaqsan? Özürdün də bilirsən ki, Vaqif əmiyə yaxşılığı itinən adam deyil, ha? Pul məsələsinə gələndə ki, nə bax ehtiyacın olsa, mən sənə kömək edirəm də. Tək ki, sən gedib Vaqif əmiyə mənə dediklərimi deyəsən. Razılaşdı? Gülşən, mətbəxə gəlsəm? Hə, uşağa yemək hazırlayacaq. Nəsə lazımdır? Yox, getir qoy uşağa yanıma. Mən baxaram, get hazırlayayım. Narahat olmayın, yatıbdır. Yatıb. Yaşanda iki daha otur, sözüm var sənə. Buyurun, nəsə olur?
Özün görsən də bu aralar evdə qarşılıqdır. Fikir də götürüb məni. Murad da gəlmək istəyir bura, burada yaşamaq istəyir. Davud da razı olmur da heç cürə. Neyini bilmirəm. Qalmışam belə, başımı itirmişim. Zəhra xala, çox üzr istəmişsiniz. Bunlar mənə deyirsiniz. Yoxdur, bu evin adamı döyürsən, sən burada yaşamırsan. Sabahları Murad durdu, gəldi. Öz fikri bildirməyəcəksən. Nə bilim, siz bilən məsləhətdir. Qalmaq istəyirsə, qalsın da burada, nə deyə bilərəm mən? Da istəyirə qalmaq, Davud qoymur. İcazə vermirdir, qalmasın, istəmir. Davud qoymursa da qalmasın. Yoxdur, indi elə döyür, elə döyür. Elə döyür, indi deyirəm, sən də arvadsan da. Peki, bir Davudla danışasan. İcazə versin. Qardaş da. Mən başa düşdüm. İşiniz mənə düşən kimi Gülşən yada düşürəm. Başqa vaxt nəsə mənim fikrimi soruşmursunuz, maraqlanmırsınız. İndi Davudun fikrini dəyişmək üçün mən yada düşdüm. Sən hoş mənə elə danışsan ki, nəşə üzündən çıxırsın. Bir evin adamı kimi səndə məsləhət alıram, pis eləmirəm ki. Almayın, soruşmayın mənə heç nə. Mən qarışmaq istəmirəm bu məsələyə. Davud özü bilər, öz qardaşıdır. İstəyər deyər ki, qalsın, qalar. İstəyər deyər ki, çıxıb getsin, o da gedər. Mən qarışmayacağım. Əşi, heç qarışma. Sənə hesabat da verən yoxdur. Qarba adam sana. Deyirəm, sən başına gəlib də, elə bir oxşar əhvalatda. Sənin təcrübən var da, belə şeylərdə. Nərmindirəm, sən də əvvəl qəbul eləmirdin də onu, elə deyir. Sonra elə bir alışdın, sonra elə bir zaman keçdi, sonra qəbul elədin, elə deyir, ay balam. Xəyş edəm, Nərmin mənim başıma vurmayan özünüz bilirsiniz ki, ona görə mən nələr çəkdim, az qalın mənim ailəm dağılırdı. Gən özündən çıxdın asan, nə deyirsən ki sən? Biz siz mənim maraqlıdır, siz niyə belə çox istəyirsiniz ki, Murad burada qalsın, hə? Nə evizi lazımdır? Gözü nə? Hə? Bək elə, Murad sizin oğuluzdur. Bura baxas, gücüc danışma, zağlı, yıq başı var, dəlinin biri dəli. Mən sən canını uzatdıyorum, ha? Onu niyə bu qədər istəyirsiniz ki, qalsın, hə? Az mənim öz işimdir, özüm bilərəm. Sən kimsən? Hesabat verəcəm sənə. Qələt eləmədi bir söz soruşduq. Get, uşağın üçün yemək hazırla. Buna baxa. Dili uzanıb, həyatsız. Məndə də günah. Səni evə gətirən yerdə qara daş düşəydi başıma. Qanın qara vaxtı. Necə özümdən çıxartdı yeməni ye. Alo? Səmaya, necəsən? Narahat eləmədim. Salam, yaxşıyam. Sən necəsən? Yox, narahat eləmədim elə. Mən də sənin zəngimi gözləyirdim. Hə, çox sağ ol, mən də yaxşıyam. Elə o gün də yaxşı ki, nömrəni verdin, dedim, bir əlaqəmiz olardı. Hə, nə vaxt istədin, zəng elər, problem yoxdur. Mən də səni tanımaq istəyirəm. Hə, həşən olsun da, mən səndən başqa heç kim qəbul eləmək istəmir. Heç mənə ilə danışmaq da istəmirlər. Pis olmaya sən, onsuz da onlar da axır əvvəl qəbul eləyəcəklər səni. Biraz vaxt lazımdır da onlara da. Görək də. Sən bayaq, gör nə deyirəm, bugün axşam vaxtın olar. Deyirəm, bəlkə görüşüb üzbəz danışarlıq. Əslində, alınarıq, görüşə bilərik. Yox, yox, barədə narahat olma. Mən də istəyirəm görüşək, danışaq, səni daha yaxından tanımaq istəyərəm. Hə, yaxşı, onda bir saatə dediyim yerdə görüşəm. Yaxşı, onda bir saatə dediyim yerdə.
Dünkü torun hesabatları orada. Gözüme değmiyor. Orada da altta kabzilerin yanında. Ha, taktım. Bunları da nezardan keçirdim, sonra bitireyim. Gel. Bunlar? Ben gelmişsem de gel. Vakıf emi, bilirim meşgulsunuz. Ama danışmalı olduğumuz bir vacip mesele var. Görürsen ki hesabat veriyorum. Ben istemiyorum fikrimi dağılsın. Sonra desen olmaz. 5 dakika vaktimiz alır. Yaxşı. Diyorum neyle bağlı? Hatırlayırsınız, bir defa size demiştim ki siz burada olduğunuz gece Tural da burada olup. He, yadına yarı demişti. Ama ben daha bundan o meseleni araştırdım, böyle şey oldu. Olup. Olup. Ben gözetçiyle ne danıştım? O da təsdiqlədi. Tural o gece burada olup. Ya. Hayal ne değil? Bilmiyorum abi, ben size 100% deyirəm ki Tural o gecə burada olub. 100% ben de size deyirəm ki Tural o gecə burada olub. Sübutum da var. Parfem, istəyirsiniz çağırın, gözətçi özü gəlib hər şeyi izah eləsin. Yaxşı, çağır gəlsin. Baş üstə. Namıq əmin, zahmet olmasın. Sağ ol, gelmiyorlar. Namık gel. Hayal düz değil. Tural o gece burada olur. Bakma ben inanmıştım. Ben ki size izah verdim. Namık gelmiş. Korkma. Korkma. Bana nece danışmışsınızsa öyle danışın. Həmin gecə Tural yox idi. Görməmişəm.